Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi Bakıda taksidə seksual xarakterli hərəkətlərə məruz qalan gənc aktrisa Halə Süleymanova polisə müraciət edib. Bu məsələ öz məntiqi davamını tapıb. Belə ki, Lalə Süleymanova özünün səhifəsində onun şikayəti ilə bağlı Bakının 17-ci polis bölməsinin apardığı araşdırmanın yekunları ilə bölüşüb. Hüquq mühafizə orqanlarının əməkdaşları nalayiq hərəkətlər etmiş Xəyyam adlı taksi sürücüsünü bölməyə gətirib, ondan izahat alıblar və qadından üzr istəməsini təmin ediblər.